Salam dostlar, kanalımıza abunə olun və videonu bəyənin ki, xəbər daha çox yayılsın. Bizi izlədiyiniz üçün təşəkkür edirik. Martın 26-sı səhər saatlarında dumanlı havadan və məhdudiyyətli görmə şəraitindən istifadə edərək qeyri-qanuni erməni silahlı quldurlar Azərbaycan ordusunun bölmələrinə qarşı təxribat törətməyə çalışıblar. Bu barədə Müdafiə Nazirliyindən xəbər verilib. Xəbər verilir ki, dərhal görülən tədbirlər nəticəsində erməni quldur dəstələri geri çəkilməyə məcbur edilib. Baş vermiş hadisə barədə Rusiya sülh məramlı kontingentinin komendantlığına və Rusiya-Türkiyə birgə monitoring mərkəzinə xəbər verilib. Azərbaycan ordusunun bölmələri arasında itki yoxdur, hal-hazırda vəziyyət sabitdir və əməliyyat şəraiti bölmələrimizin tam nəzarəti altındadır.